Moskvanın Domodedovo hava limanının gömrüçüləri Azərbaycan vətəndaşına üzərində 10 milyon rubl təxminən 190 min manat dəyərində markalı qızıl zəniət əşyaları ilə saxlayıb. Bu barədə Federal Gömrük Xidmətindən bildirilib. Məlumatda isə Bakıdan uçan 35 yaşlı əcnəbi gömrük rüsumunu ödəmədən Rusiya 2,4 milyon rubl təxminən 45600 manat dəyərində qızıl zəniət əşyaları gətirmək istəsə də, yaxalanıb. Büfətdişlər onun bel çantasında Bulgari saatı qırsaqona üzüyü və brilyant, beril eləcə də korunt əlavələri olan qızıldan hazırlanmış qraf sırğaları aşkar ediblər. Federal gömrük xidməti bildirib ki, həmin şəxsin yanında mavi safir sertifikatı olub, lakin qiymətli daşın özü yoxdur. Məlum olub ki, o qızıl üzüklə bəlkədilib. Qaçaq malçını 7 ilə qədər həbs cəzası gözlədiyi ehtimal edilir.